Selam dostlar. Hamınızı maraqlandıran yeni bir video ile karşınızdayım. Deməli nədir? Bu göyərçin damımızda və yaxud hər hansı bir qanadlı heyvana, toyuqdur, hündüşkadır, qazdır, bu heyvanların saxladığınız yerlərdə döşəmənin torpaqdan edilməsi məsələsi, hansı ki torpaqdan çox adam yəni döşəməni düzəldir hini, amma döşəməyə fikir vermir. Necə fikir vermir? Döşəməni belə elə torpaqdır, torpağın üzərində tikildi bina və yaxud damdır, hindi, nə bilim nə deyirsiniz ona. Döşəməyə nəsə səpilmir əlavə bir şeylər. Torpaqdan istifadə edirik, düzdür onu sili, süpürürük eləyirik, təmizləyirik vaxtaşırı və yaxud nəsə müəyyən bir vaxtdan bir. Amma başqa heç nədən istifadə eləmirik yəni döşəmədə. Bu bir çox yəni necə deyim firmalar tərəfindən deyək ki hansı ki o 40 günlük çorpalar saxlayırlar, sonra onu kəsib istifadəyə verirlər. Belə firmalar var. Bu firmalar tərəfindən torpaqdan istifadə qəti şəkildə qadağan edilmişdir. Səbəb nədir? Deyə sual verə bilərsiniz ki, bəs yaxşı, onda torpaqdan istifadə etməyəksə, onda biz bunu çölə buraxırıq, toyuqlarımızı, yünüşqalarımızı və yaxud göyərçinlərimizi çölə buraxırıq və orada da torpaqla təmasda olurlar. Siz əgər qadağan edirsinizsə, nəyə görə onda çölə buraxanda onlara ziyan olur? Yox, olmur ziyan. İndi burada torpaq göyərçin damlarında və yaxud hər hansı bir qanadlı heyvanın damında torpaqdan istifadə etmə hansı fəsadlara gətirə bilir və çöldəki torpaqdan, həyətdəki torpaqdan nə ilə fərqlənir, bunu izah edəcəm. Deməli, çöldə olan torpaq bildiyiniz kimi müəyyən məfhumların yağışdır, sudur, qardır, küləkdir və torpaq soxulcanıdır. Bunların təsiri nəticəsində vaxtaşırı aşınır çöldə olan torpaqlar. Aşınır, hansı ki bizim qanadlı heyvanlarımıza, göyərçinlərimizə, toyuq və hündüşkalarımız və yaxud başqa qanadlı heyvanlara necə deyərlər, o, lazım olan mineralları öz-özündə cəmləyir və vaxtaşırı yenilənir. Dediyimiz o məfhumların yağış, suyun, qara köməkliyi vaxtaşırı yenilənir. Ki bu bizim heyvanlarımızı çölə buraxdıqda o necə deyərlər, yəni o mineralları oradan qəbul edə bilirlər. İndi belə danışaq, tutaq ki, döşəməyə gətirdiniz çöldən torpaq sərdiz, göyərçinləriniz içəridədir, tutaq ki, istəyir içəridə olsun, indi ən azından hərdən bağlı qalır da, bağlı qaldıqda göyərçin düşdüyü yerə oradan dən götürüb yedikdə, başqa yemək indi verirsinizsə, onu yedikdə, onunla bir yerdə içəriyə ki, torpaq düşmüşsünüz. O torpağın və yaxud da ki, elə torpağın üzərində tikmişdiniz o quş göyərçin damını. O torpağın üzərində olan mineralları uzağı 2 günə tamamilə yəni, istifadə edir, yəni yeyir. İstəyir çınqıl olsun, istəyir orada xırda bəzi minerallar vardı. İndi o göyərçinin özü bədəni üçün lazım olan mineralları o bilir, oradan götürür, hansı ki sevir onları. 2 günün içərisində qutardı, qutardıqdan sonra torpaq, necə deyərlər, verimsiz, lazımsız bir hala düşür və əsas məsələ də indən sonra başlayır. Köhnə torpaqdır artıq, o köhnə torpaq sayılır. Və torpağın o hansı ki demişdik, özünü yeniləmə funksiyası var idi, aşınma funksiyası var idi. Sizin bu torpağı nə külək görür, nə yağış, su, qar, heç nə görmür. Elə bir torpaqda heç o torpaq soxulcanı belə yaşamır. Yəni sizin göyərçin damınızda olan torpağınız aşınmaya məruz qalmır. Hansı ki vitamin istehsal etmir də, yəni belə deyək, vitamin istehsal etmir. Bunun nəticəsində də, qardaşlar, yeni problemləriniz başlaya bilir. Hansı ki, çox böyük problemlər, bununla vaxtilə mən özüm belə üzləşmişəm və hansı ki, bunu məsləhət, kimlərdənsə məsləhət almışdım, mənə demişdilər ki, yox, torpaq etmə, nə eləmək lazımdır, indi mən onu bildirəcəyəm. O da böyük, geniş mövzudur, çünki səbəblərini izah eləməliyəm, nə
nə istifadə etməlisiniz döşənməyə, torpaq yox, nə istifadə etməlisiniz və nəyə görə istifadə etməlisiniz, bunları mən izah edəcəyim. Yəni, bunun özü də geniş bir mövzudur. Sadəcə, biz birinci torpağın problemlərini, hansı ki, yarada biləcək fəsadlarını deyək, sonra keçək o bir mövzulara. Deməli, o torpaq özünü artıq yeniləyə bilmir də. Yəni, dediyimiz kimi, örtülü yerdədir, heç nə kömək eləmir ki, torpaq aşınsın, özünü yeniləsin, vitaminlər istehsal etsin, hansı ki, sizin qənətli heyvanlarınız, istəyir göğərçiniz, istəyir başqa heyvanınız istifadə edə bilsin bu minerallardan. Bunu eləyə bilmir torpaq. Bunun nəticəsi olaraq, yəni adını saymaqla qutara bilməyəcəyimiz, hansı ki, yenə deyirəm, bu da əlavə bir mövzudur, bunu adını saymaqla qutara bilməyəcəyiniz xəstəliklər yaranmağa başlayır. İstəyir göyərçininizdə, istəyir başqa heyvanınızda xəstəliklər yaranmağa başlayır və sadəcə cürbəcür xəstəliklər deyil. Bir də görürsünüz ki, göyərçin başlayır, necə deyək, o bitlənmə funksiyası var ya, özünün bitlənməyə başlayır ki, görürsünüz, bit əmələ gəlir, ən böyük fəsad. Gənə məsələsi, yəni, qardaşlar, bu gənə məsələsi başımıza gəlib ki, yəni, gənə həqiqətən, yəni, zülüm çəkirsən ki, o gənəni sən öz hinindən, öz göyərçin damından atasan kənara. Bu, çox böyük fəsaddır. Bu da bu torpağın, köhnə torpağın nəticəsidir. O torpaqdan əmələ gəlməyə başlayır. Xəstəliklər əmələ gələ bilir. Bu torpaqda elə bir funksiya yoxdur ki, o torpaq, göyərçin öz nəcisini bıraxdı torpağa, o qapalı şəraitdə olan torpaqda elə bir funksiya yoxdur ki, o nəcisi özünə çəksin. Çəkir, amma uzun müddətə çəkir və o müddət ərzində də göyərçininizin də başına gələnlər artıq gəlmiş olur. Yəni, belə problemlər yanarır. Belə. Bu balkonda göyərçin saxlayanlara, balkonda bir də görsən ki, misal üçün bizdə rayonda var idi, balkonda saxlayırdı göyərçini. Belə adamlara isə artıq onlar özləri mineral verəcəklər. Göyərçinə dənlə, simişqa ilə və yaxud başqa necə deyək, qida ilə bir yerdə həm də o minerallara çıngıldır, qum dənələrdir. O beləsinə verəcəklər ki, o lazım olan mineralı oradan qəbul etsin. O da müəyyən bir vaxtda verəcək və götürəcək o mineralları. Balkonda saxlayanlar üçün deyirəm. Yəni, onlarda elə bir problem yox. Balkonda göyərçinə saxlayan çox vaxtdır. Necə deyək, yəni, taxtanın üzərində və yaxud döşəməsi olur, o döşəmənin də mütəmadi təmizdir. Yaxşı, onda bəs nə edək? Bunu da gələn videomuzda inşallah izah edəcəyim. Belə, sağ olun, sağlıqla qalın, hələlik.